Dünən gecə saatlarından başlayan tətil eyləmi nəticəsində Orta Doğunun ən böyük mis mədənində istixrac əməliyyatı tamamilə dayanıb. Etirazçılar qanunsuz olaraq işdən qovulan 60 əməkdaşın işə qayıtmasını tələb ediblər. ABAN-ın 30-u öncədən xəbər vermədən və qəramət ödənilmədən işdən çıxarılan, mədən ərazisinə girişləri qadağa qoyulan 60 işçi mis mədəninə yaxın kəndlərdə yaşayan azərbaycanlılardır. Bundan öncə Mehr ayında Süngü mis mədəninin işçiləri şirkət tərəfindən gecikdirilmiş əmək haqlarının verilməsi tələbləri ilə eyləm keçirmişdilər. Hazırda tətil eyləminə əl atan işçilər, işdən qovulan 60 əməkdaşın işçi hüquqlarının tələbi, gecikdirilmiş əmək haqlarının ödənilməsi və başqa bu kimi məsələlərdə fəal rol oynadıqlarına görə şirkət rəhbərliyi tərəfindən cəzalandırıldıqlarını bildirirlər. Qısa müddətli müqavilələrlə çalışan və iş təminatı olmayan bu işçilər ən aşağı əmək haqqı alır, başqa imkanlardan və bimə xidmətlərindən istifadə edə bilmirlər. Tətilə qoşulan işçilərin aylıq əmək haqqı 5-7 milyon tümən arasındadır. Son hesablamalara görə hazırda İranda 11 milyon tümənlən az gəliri olan ailələr yoxsulluq həddi altında sayılır. Qeyd edək ki, Vərziğanın Süngün mis mədəni Yaxın Şərqin ən böyük mis mədənidir. Bundan əvvəl Süngün mis məcmuəsinin müdiri Rıza Şərifi İranda istehsal olunan misin %40-ının Süngün mis mədəninə aid olduğunu bildirmişdi. Süngün mis mədənindən əldə olunan məhsul xammal kimi İranın digər bölgələri, o cümlədən Kirman əyalətinə daşınır. Mədəni çalışdıran şirkətin bank hesabları və nəticə itibarilə pul dövriyyəsi də Kirman və Tehran əyalətlərindədir. Bu şəkildə zəngin mis mədənindən əldə olunan gəlir yerli olmayan şirkət və Fars bölgələrinin əhalisinə nəsib olur. Bu məsələ yerli əhali ilə yanaşı, vaxtaşırı azərbaycanlı millət vəkillərinin də etirazına səbəb olur.